buraxılışımız davam edir. Onkoloji xəstələrin və dağınıq skleroza tutulmuş şəxslərin sosial müavinət və ya əmək pensiyası almaq hüququ olacaq. Bu məsələ onkoloji yardım haqqında və dağınıq skleroz xəstəliyinə tutulmuş şəxslərə dövlət qayğısı haqqında qanunlara təklif edilən dəyişiklikdə öz əksini tapıb. Hazırda qüvvədə olan qanuna edilən dəyişikliyə görə əlillik həmçinin sağlamlıq imkanlarının məhdud olduğu müəyyən edilən dağınıq skleroz xəstəliyinə tutulan şəxslərin sosial müavinət və ya əmək pensiyası təmin edilə biləcək.